ee 1992-ci ildə Kəbəcərdən əsir götürülmüş, aprelin 1-də. Qardaş Hüseyn vakif barədə, binə haqqımızda Xaç Komitəsindən mən müraciət etməyə başladım özüm. Makinondan əvvəl, illər əvvəl mütəmadi mənim anam, giri bacım gəlir müraciət ediblər, müraciət ediblər. Eee ilk olaraq oranın həməşdaşı Elmuz müəllimə zəng gəldi, mənim oladı göndərdiyim məktəb əsasında. Və mənə mən bildirdi, dedi ki, mənə dəvət etdi komiteyə. Mən soruşdum ki, bir xeyir olacaq qardaşın axtarışı ilə. Nəticə dəyiş söz cümlə tam yadımda qalmayıb, atıq. Yəni sözü belə çıxdı ki, yəni belə deyək də loru dilindən desək, gözünü çəkib belə çıxdı. Tam bu sözü demədi, amma belə çıxdı. Və mən ona dedim, mənə rəsmi cavab verin, mesajla yazsam mənə rəsmi cavab gəlmədi. Onda 2019-cu ildə mən şəxsənizim, ölkə respublikamızdan əsir və itkinmiş, görək göstərmiş vətəndaşlar barına işə əlaqədə Dövlət Komitəsindən müraciət etmişdi. Mənə də orada 2019-cu ildə qəbul etmişdirlər. Əzdər müəllim orada Cəmil müəlliməni qəbul etsələr, yenə yəni, onların da sözündən belə çıxdı ki, ə, sən hər zaman belə sən qardaşın sağdı, çünki mənim qardaşımı bir nəfər adam çəkməyəcəm hazırda. Göçər sakini, mən göçər sakini Göçərdə yaşayıram. 2019-94-cü ildə əsirdən, əsirlikdən 93-cü il vəsifitdən azad olunubdum. Xankənd əsranasında saxlanılıbdı. O, mənim qardaşımın Xankənd əsranasında gördüyünü təsdiqləmişdir və mən bu məlumatla öz əsir bizim komiteyə müraciət etdim bular inan inanmayanlar bax belə bir söz sizin dəqiq kimi inamlısınız kimlərlə danışmırsınız bu barədə mən iki nəfərin adını hallandırdım. Beyləqan və Əli müəllim indi rəhmətə gedibdir. Bir də həmin bu adam. Hələ ki onun adını çəkmirəm. Vaxt gələcəyində onun adını çəkəcəm, qəzetdə də verəcəm. Hərbişi şey, hələ ki ehtiyac görmürəm belədir və mən mən gördüm ki bunlar mənim deməli kömək etməyə yox qardaşımı deməli əsirlikdən xilas etməyə azad etməyə sadəcə məni bloqda demək necə qandırmağa çağırmışdılar. Ki, yəni gözüyü çəy, səninə birəsən sağdır, internetdə yazılıb. Məndəm internetdə falan-falan faktlar falan, var, falan, onlar yalandır, falandır. Qoyurlar məni uşağı, mən tirəşdim, yəni, belə deyək. Axı da dillər ki, siz kimi deyirsiz? Konkret siz çağıra bullardan əgər təsdiqləsə, təsdiqləsə, e, yəni onları de, de, əmin misimiz ki, onlar təsdiqləyəcəklər. dedim e, təbii ki, yəni kim görüblərsə, məna artıq sakdı bu, təsdiqləyəcəklər. Deməli bunlar kimdir? dedim falan kəs, ucar vətəndaşı, göyçə vətəndaşı yəni ucaqda yaşayan. Deməli, vəvelə xahiş etdim ki, xahiş edirəm, görüş vaxtı məni də çağırasınız. Nəsə Əlqərəs, bu indi bu dəqiq şikayətim həmin əsir ikinci dişmiş komitədə deyil, bizim beynəlxalq hüquq xarq komitəsindən də. Yəni o zaman həmin adamın yanına ucağa getdilər, öz əməkdaşlarını göndərdilər. Axşamacan dediyinə görə həmin adamla məndən sonra, sonra telefonda danışdı. Bununla e, belə də dirəşiblər, tənha dan, tanısan o qadına, sən əmin səmin, sən, sənin arxadan yanındadın. Bu adam axıracan sözünün üstündə deyil, yanıq ki bəli mən o mənim qardaşımı da görüb və, və belə və, və belə dedi telefonda ki məndə bu kişi ilə mən neçə gün bir yerdə olmuşam. Yəni necə oldu? Bir kamerada yatmıdılar qardaşımla. Sadəcə yarım saatlıq könərsində gəzintiyə çıxardıq da bunlar ermənlər. Demək, Xankənd restonasında. Bunlar da söhbət ediblər və belə bir mənə rəsmi də cavablar. Deməli, əsər və itkincişmiş komitədən mənə rəsmi cavab var. Yəni də günəbətidə də he, mən onu YouTube-da onun paylaşacağam həmin o rəsmi cavabı ki mənə deməli gəzinti zamanı təxminlə məzmun gəzinti zamanı həmin şəxsin deməli kälbəcərdə itkin düşdüyünü şəkildə ona göstərilən şəxsin kälbəcərdə itkin düşdüyünü itkin düşdüyünü deməli bildirmiş, yəni mənim qardaşım. Ondan sonra isə ondan, ondan heç bir xəbəri yoxdur, yəni bu adamın uca sakininin. Amma çox təsdiqlər olsun ki, bu uca sakin axırda mənə verilən məlumata görə, yəni mən dəqiq həmin adamla ondan sonra telefonla əlaqə saxlamamışam. Dəqiq bilmirəm orada nəsibət gedib. Söhbət gəlirik indi Beynəlxalq Qırmızı Xaç Komitəsində. Turana xan, siz məni eşidirsiz ümiyyətlə? Deməli, mənim indi bu videoyu yayınqoymaqda məqsədim odur ki, Turan xanımına bir mesajla mesajlaşırdıq bu barədə bir adam bildirdim. Axı da mənim oğlum Tram almış adamdı 8-ci mərhfədən yıxılıb. O deməli mən özüm mesajla tam şey edə bilmirəm, onun telefonundan istifadə edə bilmirəm. Mən deyirəm o uşaq yazır. Yəni uşağma artıq psixoloji təsir edir. Ona görə artıq mən Tranaxan e, xanına bir dedim ki, mesaj yaz. Deyin, yəni mənim uşağıma təsir edir. Mən YouTube-da danışıram, siz qılan satsınız. Xanın Aryan Baora, yəni beynəlxalq psixoloji komitəsinin Azərbaycandakı nümayəndəlinin e, sədridir, deyəsəm bu xanım ona müraciət edəcəm, ona müraciətim çatdırasız, qardaşıma köməkli olmasa, artıq məmnun işləndirəcəm mətbuatda, falan, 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 yenə yəni, belə sözlər. Yəni vaxt gün bu günə gəldi, indi mən müraciət edirəm, xanım ayran bayran aryan ba baura üz istəyirəm. Deməli, məsələ nədir? Mən ə, öz komitəmizdən sonra ə, öz beynəlxalq komitəsindən müraciət etməyə başladım və mənə ordan tarana xam siz zəng edirsiniz. Siz deyəndə məndən qızım yerindəsən məsələn sən deyəcəm. Nəvətsə doğursan o mən hər yerdə belə Bu mədəniyəsizlik deyil, mədəni olmaq, hətta mədəni yalandan, süni sərtdə mədəni danışmaq ə, deyil, ay nə bilim, kibar danışmaq deyil, nə bilim, nə mədəni sözlərdən istifadə etmək deyil. Mədəniyyət insanın əməlində də olmalıdır. Əgər insanın dili mədəni, də, əməli mədəni deyilsə, o insan heç vaxt mədəni insan demək olmaz, istərsə dünyəvi cəhətdən, istərsə dini cəhətdən. Bu 1, ikinci. Yəni ay tanə, ay qızım, mən zəng elədim. Bəli, kibar danışdı filan. Yəni o çoxdan deməli bu qızı tənqid etmək fikrim yoxdur. Sadəcə o iş yoldaşı Elnuru müdafiə etmək üçün məcbur olub susur. Hazırdır. Bax mən o qızı bu cür xarakterə səidirəm. Ürək yananlıq, bəli, anlayışla qəbul etməyi məni, deməli, sunu yox, çox ürək yanlığı ilə mənimlə danışmağı, çox bu təbiə olubdu. Yəni adamız Allah var. Belə bir şeyləri mən qızla bu xanımda gördüm. Deməli, mən mənə ilə danışanda, yəni bu qısımda sözündən belə çıxdı ki, yəni Ermənistan deyir, yoxdur, yəni biz birancə tədrik belə sirlər yoxdur falan. Axırda mən dedim ki, mənim qardaşımı axı falan kəs ucar sakini, əsəbilikdən gəlmiş adam görüb. Dövlət komitəsi ondan izahat alıb və bu izahat nəticəsində mənə rəsmicə cavab veriblər. Rəsmicə o məştur var məndə. Mən qardaşımda belə əlamətlər var üzündə. Qardaşım orada tapmaq asandı üzündə, əllərində yanıq ləkələri var. Allahla bu xanım dedi ki, mən rəhbərliklə danışaram. Sonra ay, deməli, Beynəlxalq Qaçqınçılıq Ermənistanın Ermənistandakı səfiri ilə, e, səfirinə üzəşdirəm, Ermənistan səfinin nümayəndəliyinə orada xanım Claire ona müraciət edərik, flan. E, Axtarışa, yəni yenə yəni də, yəni bu işlə bir daha məşğul olarıq, sözündən belə çıxdı. Tam cümlə. <coughs> bu cür olmasa da sözündən belə çıxdı. Və mən ona, e, və mənə bildirdi ki, o məktəbun surətini mənə göndərsin. E, mən də məktəbun surətini Məktubun sürətini, deməli, poşta ilə e, Turağanxanma göndərdim. Turağanxanma göndərdim. Və mən ona belə bir sual verdim ki, mənə həmişə beynə e, əslində ikinci düşmüş komitədə mənə belir, belə belə cavab gəlir ki, buya e, hələ müharibəyə qədər buha, e, deməli bunlar e, əsebətin çıxıq tam təyminə deməli beynəlxalq təşkilatların müraciət ediblər, qəzaşmaq təşkilatı. Və belə birifə zəng elədim, ed demək özəl mənim. Müraciətə bildirirsiniz ki, beynəlxalq e, deməli beynəlxalq təşkilatlara müraciət etmişdiniz hansı beynəlxalq təşkilatlara? Əsl şey beynəlxalq hüquq komitəsina. Belə mətbuatı mənə verə bilərsiniz rəsmi? Yox, bizdə deməli deməli ki, de, qurumlara vatsanda idarə belə çıxdı da, cavab vətəndaşa verilir, e, halbuki bu cavab deyil. Mən bunu Tranxana demədim. Mən soruşdum ki, bizim komitədən əfir etmə üçün komitədən sizə qardaşım üçün müraciət olunub. Belə mesajla yazdı. 2020-ci ilin 21 yanvarında deyəsən, təxminən mesajmenda, mesajda ki, biz heç bir görünməndən, siz, yəni ki, nə deməli, ambudsmandan, nə də əfir etmə üçün komitədən onlara qardaşım üçün müraciət olunub. Son 93-də, mən 97-də bacım müraciət edib, ana müraciət edir. Bu faktdır dedi mənə. Bu bir, deməli, bizim əsərlə təsir etmişmiş Eldar müəllimin bir yalanı. Bunu qoyuram kənara. Nəticə Turana Xanım cəhd elədi bu məsələ ilə bağlı. E, deməli, və belə başa düşdüm ki, bunlar axtarışa başladılar. Bu e, deməli, axtarışa başladılar. Orda da bir Elnur müəllim var. Elnur müəllim axı sərf eləmiş əsərlərin axtarılması bəzilərlə bərabər. Bilirsiniz, mən bu nəticəyə belə gəlirəm ki, indi də deyəcəyəm. Son, son sözü mütləq demək istəmirəm. Yavaş sonra deyəcəm bəzikləm oğlunun yanında da birəs halı yaxşıdır. Ola bilər qarışdırım. Ona görə fikirlərim. O sensizlərdən deyəm. Yəni əksəriyyətinin axtarmaq fikri yoxdur. Niyə? Əsərlər tapılsa bunlar artıq bu qurum, bu komitə ləğv olunacaq. Bunlar Marsaldan olacaqlar. Əsərlər hesabına yaxşı işləyib Marsal olurlar da. Səbəbin biri bu. İkinci səbəb bacarıqsızlıq. Üçüncü səbəb e gecsizlik, yəni insanları, əsərləri vəzifəyə almamaq. Çox səbəblər var. Yə başa düşdüm ki, deməli, əhəmiyyətli qulları sadalayacağam. Nəhsə bir gün günlərin bir günündə Turanıxan mənə zəng elədi ki, "Bəs siz o həmin o uca sakin ağzını çəkmirəm. Onun nömrəsini sizə verin. Yəni biz onunla görüşəcəyik." Mən də elə sevindim, dedim, nə olar, mən də aparanda. Və mesajda yazdım ki, yəni ki, mə, qısa müddətdə mən o adamla danışmışam, telefonla heç ağzını görməmişəm, amma belə canlı sözlə bərabər görəcəm. Hər halda qardaşım haqqında bir çox suallar verəcəm. Qardaşımın son sözünü ondan işitəcəm. Yəni mən this qardaşımı ətrafikdə görən adam ə, deməli adam insan üçün nə deməkdir köydən düşmə bir şeydir yəni bununla lataxı mən də qaradıq yəni mən bilmək fikrim nədir çatdırıram istədim o, ə, deməli daha ətrafa məlumat alım bax belə bir məzmunda mən Toranxanıma məsəl yazdım mənə cavab verdik ki ailələr arasında desən bax belə belə çıxdı da əsr dişində ailələr arasında görüşünə də təsəvvür olmayıb bu mən cavab istədimə deyən gərək ki əgər sizim yəni bu Turanxan fikri deyilə buna olunan məsləhət göstərişinin nəticəsində mənə belə, belə bir caiz verdi bu Turanxanım. Mən belə başçxdım. O mənə demədi, mənə belə göstəriş verilər, mən belə başçxdım. Nəsə dedim nəyinə hə, nəyinə gedim e, lat yaxşı. Bəs bunlar rəng e, elidilər, e, həmin adamla cərfakinin danışıblar. Güyəmiş. Güyə danışıb gediblər. Və gedib ora çatanda bir də görəm mən e, bir idarə dedim, bir bir mesaj gəldi Toran xanımdan ki, bəs almasa biz həmin adamı zəng edirik, biz bu gün demişdik, gələcəy, həmin adam yoxdur. Bilsəm ya Gəncəyə, ya Mingəçəyə çevirəm, deməli bir xəstəxanadayam, burada deyiləm. Mingəçəyə çevir, ya Sumqayıt əsaslı, ya Mingəçəyə belə bir söz mesajda mən də var deyəkliklə. Ba adam deyək ki, mən xəstəxanadayam. Qulaq dedilər ki, biz ora gələcəy deyib, yox, gəlməyin. Sonra da telefonu götünüb deyirsən, təxminən mesajlar artıq yadımdadır. Açıq qolar oxumaq da mənə artıq işgəncədir. Mən deyim, mən əza çəkirəm hər onları oxuduqca. Həmin günləri bir də yaşıyıram. Ona görə mən nə ədəbiyyatların, araşdırmaların, keçmişlərin artıq oxuya bilmirəm bu dəyərgə. Hazırkı anda yədiləndə nə qalıbsa onu deyirəm. Mənə mesaj yazdım ki, axı bunu əvvəldən deyidiz. Əvvəldən deyəcəyimiz getmişsiz. O kaşdadamard. Mən onunla sözü kəlbəti ilə çəkmişəm həmişə. Deməli, tormalmış adamdır, zilim çəkmiş adamdır, orada döyülüb, falan, orvəcilikdən qayıdan əsəb pozuntu gəlir, bəlkə xəstədir falan. E, belə e, dedim, yəni onda belə bir əsəb var, yəni təşdiq var da, biraz da xarakterində, xarakterində yox, yəni tramont ilə bağlı. Biraz şey yox, bəlkə e, anlayışla da yenə yəni, bunları başa düşəndə onu. Yəni narahat e, olmayın, mən zəng eləyirəm, görüm o sizlə şey edə bilər. Sonra dedim, yox, bəzən olur ki, mənim də telefonla götürmür. Yəni bəzən heç də vaxt olur, adam əsəbləşir. Nəsə E, gördüm Turan Axan, xəş xa, işlədədim, keç salağ şey eləməyəndə mən bir mesaj yazdım. O cəhənmə əsridən qardaş, qardaş sakin, böyük sakinlə həmin adama axın çəkmirəm hələ ki. Bizə yazdım ki, siz niyə şey izahat vermək istəmirsiniz? Bəs gəlirlər. Xahiş edirəm görüşün. Bəlkə məndən mesaja cavab yazmır ümidlə. Yəni ki, mesaj yazmır. Mən də bilsiniz çox vaxt mesajlardan niyə istifadə edirəm. Yəni mənim çağım səhv yox, alınmış, kontroldan yanlış adamdır. Mən çox vaxt sözləmə, mesajla yazıram. Yenə yəni, bu nöqtədə mən hələ idarədə idim, idarədə idarə rəngləri yanış götürmək sözünü dedim. Nəsə bir də götürdüm solda tərəfdən dedi ki, artıq e, götürmədi, baxdı belə bir əsəbləşmişdi. Qeylənə görə biz artıq qaydırıq Bakıya. Mən də xahiş edirəm salla e, şeydi, bəlkə e, eləcəyəm. Nəsə mən TTS-yə e, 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 necə deyim Mən israr etdim, yəni israr etdim ki, yəni mümkün gözləsinlər, bəlkə danışdı. Bax, belə bir təxminlə bizim aramızda söhbət oldu. Furxan xan gəldi, hə, mən onun qeyd etdik ki, mümkün olmadı, görüş başdırtmadı. Biz e, rəhbərliyə, yəni xanım, Prezidentə, Ermənistan'a da, İlmən, beynəlxalq qaçqınlığında Ermənistandakı nümayəndəliyinin nümayəndəliyinə, yəni onun sədrinə e, ofisinin təqdimə belə deyək, e, mən məlumat verəcəm. Bir daha mən məlajlaşdım, Furxan xan, siz niyə belə elədiniz? Siz niyə şey elədiniz? Çox xahiş edirəm, e, bir daha cəhd edin. Yoq, qayıtdı ki mənə Turan xan ki biz ancaq telefonla danışa bilərik. Diyim siz təzənlən danışıb danışa da bilərsiniz. Əvvəldən gedin, bəlkə xəstələr də bəlkə həmin vaxt üçün səbirdir. Pis edib, insan xəstəxanada olanda necə adamı qəbul etsin? Bunlar hə zəng etdilər ki biz ora gələcəyik deyib, yoq. Bu təbiidir. İnsan mən mən tutaq getmişik, lap siz getmisiniz xəstəxanəyə məniyə. Kimsə qəbul etməyəsiz halındasınız. Məsələn, orada o çirid, orada xəstə icm təbii vermək, deməli, sorğu-sual çapı məhəlləndəsiniz. Belə bu hal ümumiyyətlə xəstəxanada mümkün deyil axı. Varma adam bunu örtəsindən gələ bilməz. Xəstə adam necə gəlsin həmin Ərəfədə? Bir də ki, səbəblər daha çoxdur, səbəblər daha çoxdur. Mən səbəbləri bir bir-bir variantlar deyəcəm ki, ola bilər bu olub, ola bilər bu olub. Deməli, həmin uzaq sakin haqqında, uzaqda yaşayan həmin əslən qayıtmış adam haqqında, yəni ki, bu səbəblərdən ola bilər. Bunu anlayışla qəbul etmək lazımdır. Amma Elmira, Elmur müəllimə anlayışla qəbul etmək tərf etmirmiş. Mən belə başa düşdüm ki, bu elə bu işi tərsə çöymək üçün gedib ucara psixoloq təsir edib gəlirəm, gəlirəm, bilmək olmaz nə deyib, nə ə, təsir edib, nəcür təzyiqmidim, təsirmidim, tut da başağının yanlarımda olmamışam nəcə variantlardan istifadə edibsə bu adam artıq qaçıb danışıbdan ki bezib çünki o vaxtı bizim əsir və itkin keçmiş komitetdən əməkdaşlar gəlinə də mənə dedi ki, axşamacə saxla, mən də bir çörək qazanlanam. Yəni bir gün bu adam çayxana işlədir, bir gün axşama kimi bunu işindən, gücündən ayırıp ona soğulsa eləmək nə deməkdir? Həmin gün çürəyəndən qalmaq deməkdir. Təsəvvür edim. Bəlkə də bu onu xəyəllanıb ki, fikirləşib ki, mən çürəyəndən niyə qalım? Bular məqet olarkən yəni, bir dəfə izahat verilib. Axı bu adam rəsmi olaraq izahat verib, rəsmə də cavab var. Adama deyən görəsən, "Nə məni axlandırır? Sən durub" deyib imin ondan bir də görüşürsən. Görüşüb ondan Yox, cavab almaq üçünmü, ta ki neytral bir cavab almaq üçünmü? Nə üçün getmisən və bu məqsədlərə də çatıblar. Yəni bəylənir, bu elmə çatır. Mən belə başa düşürəm, mən belə şübhə edirəm ki, bu Bəymurov Əsgər Məmləndən danışıb. Mən belə başa düşürəm, komitenin kimləsə danışıb. Onlar cümləşiblər. Yəni əl-əli belə çıxıb da tam deməsə də istərtəli bir-birinə mesaj atıblar ki, yəni ki Nəbiləm, bəki də təsdiqləmir, ney bilmir. Yəni bunun için nəsi əlbədi olub ki, bu adam gedib ordan, deməli, tərsə döndərib o uca sakitlik gəlib. Bax, mən belə başa düşürəm, etimal verirəm. Deməli, və sonra sonra nə qədə mən Torana xanıma iç mesaj yazdım. Ay Torana xanım, siz e, a, yəni mə, mə Turan xanım soruşdu ki, yəni artıq keçdik, alınmadı. Məndə nə olarsa msa zəng eləyin. Turan xanım üçün siz zəng eləyin. Mən istirahətkindən zəng eləyəm. Axı məndə sizə verməsinə cavab verməliyiz. Yəni beynəlxalq e, onların ofislərindəki xanım, xanım, deməli, Claire, yəni Claire-də adı, e, familiyası demədi. Yəni siz etməlidiz. Yəni deməli ona cavab verməlisiz. Nəsə bu çox iqtira etdikdən sonra bir gün mənə mesaj yazdı və ya telefonda danışdıq, bilmirəm. Turanə mənə dedin ki, şəxsən Turanə mən istərsəm mesaj yazdı, ki, bəli, zəng olundu və ə, artıq həmin adam, yəni həmin əsirlikdən qayıtmış adam dedi, ona oxşuyan, oxşatmışam, oxşuyan belə çıxdı da, mesajda mən yenə də mesajlara artıq keçmişdə də şey elə bilmirəm onu oxşayan adam təxminən gördüm. Vəssalam, bunla bunlar qoydılar kənara. Mən oldum yalançı, mən oldum froldağ. Nə biləməyə, bu əsir yaddan çıxdı. Vəssalam da, hə, sonra mesaj yazdı mənə ki, hə siz gör məhdətçün əsir və itkinçismiş komtey müraciət edin. Yəni ki, xoş getdin, qardaşından danışma, məyiti getməyib olduqlar. Ayıb deyilmi? Xanım Aryan Balur, bu mən Azərbaycan dilində danışıram ə bildimən sənətə tərcümə edəcəklər. Hər halda mən bunu tərcümə ilə götürüb də qoyacağam. Tərcüməsi ilə. Mən sizin deməli yaşadığınız məqalici dövlətdə yaşadığınız ünvanınıza da mən bu məktubu göndərəcəm tərcümə ilə. Yəni elektronu mən onu edəcəm. Mənim əlim qanun ayran-bayran necə lazım da çatacaq. Hər cür variant tərcüməsinə istəyin, ingilis dilindən istə, rus dilindən istə, görsə bilərsən ki, mən ərzələ rus dilinə tərcümə elə etmişdim. Yəni qrammatik cəhətdən tərcümə elə etmişdim. Məndə hazır var. Yəni birincilik mənim əlimə çatmayacaq. Nə qədə ünə eləsən də, nə inəsən də, Elnur nə inəsə də, nə, nə yalan eləsə də, nə haçsa da, axı ah, adama deyən gərək ki, hansı haqqla, hansı iqtiyarla komitədə bu adam izahatı var. Mənim rəsmi cavabım da var. Sənin onun bir sözünü bezib deyəcək də, artıq törək elçəkmirlər. Hər cür variantlar var. Variant ola bilər ki, bu adam bezib elçəkrin. Hətta Turan xanım mənə belə dedi ki, mesaj yazdı ki, həmin adam Aycaq da qayıtmış adam deyir ki, məni heç kim narahat eləməsin. Təxminən belə bir söz, nəqqisə bezdirmisən ki, bu adam narahat eləməsin deyir. Mən sizə bir daha deyirəm, həmin adam mənə dedi ki, o vaxtdı. Hara çarçlar bacı, hara çarçla mən gedib təsdiqləyə bilərəm. Mənim atam mənə vəsiyyət edib ki, necə ki mən sənə axtarmaq üçün əziyyət çəkmişəm özə çəkmişəm. Hər cür üzrüm çəkmişəm sənə təpanaca. Sən də kimi görmüsənsə boynuva al. Bu ucar sakininin sözüdür. Bunu çöndərib ola bilər psixoloqa təsir, ola bilər bu adamın vəziyyəti həqiqətən əsəbləri pozulub, gərğindir, bezib. Axı sən hansı xətinə gedirsən, təzənam olmaz izaha qalmağa. Hansı xətinə? Mən bunu çox diləşdim, soruşdum, turandım. Turanamə deyir ki, e, orda Ermənsan deyir ki, bəlkə əlavə bir məlumat Ç. Əlavə bir məlumat verilmədi. Yaxşı, niyə kəsdim? Naq tutaq ki, bu adam oxşadıb. Və və götürüblər. Deməli, ondan sonra, deməli, komiteyə çatdırıldı da bizim komiteyə təsir etməyə düşmüş. Görürəm o yox, ondan sonra yox, əslafırlar. Mən prezidentə Telegram ünvanına sonra ki, mənim qardaşımın əsirlərin sayına, kəsmə xalına falan niyə çatılmırdı? Belə bir də söz Ondan sonra e, digə ola bilər. Üş e, artıq mən e, artıq bunları qarışdırıram, çünki mən çox psixoloji keçirmişəm. Bunlar mənə, bizə qarşı, bizim ailəyə qarşı, bizim mənim qardaşıma qarşı etdiklərinə görə bu komitənin, bu tiranın, bu Eluron, ordakı nə bilim onların tərcüməçilərinin, nə bilim bu uca sakinin özünün də hərəkətinin, yenə yəni, deyirəm anlayışla, istəyirəm, amma bir tərəfdən deyirəm ki, xəstədəndir. Mən xəstə saxlayıram. Mən deyirəm, tiran mənə deməkdir, bezir. Adaca mesaj yazanda artıq bezir ki, bəs də də təsir edir onlara. Onları niyə incidirsiniz? olar 20 çəkmiş adamdır. Bu adam fakt e, e, deməli bir də təkrarlayın, təkrar-təkrar deyirəm, izahatını yazır. Rəsmi cavab da var ki, bu adam mənim qardaşımı görübdü deməli gəzinti zamanı. Bunu nəyin çölərsən? Nəyin fırçasın? Lazım tutaq ki, siz deyəndə görmüd. Oxsadıb. Oh, bir təxli var. Onu görəndə nə desən? Bu sözləri siz dərslə itkini tapmırsınız. Artıq da ki, bizim hələ sonra da bizim o övdar müəllim e, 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 İsmail müəllimin adına e, da mənə komitədən bizim əsəri e, deməli komitədən mənə çağırdılar ki, qeyt itkinlərin siyəsindədir. Mən birəm ki, alaq itkinin siyəsində götürüb əsirlikdə mən belə başlaşırdım. Hələ bilmirəm dəqiq dəqiqdir. İtkin itkinə səldə saldı. Alaq tutar itkinlərin siyəsindədir. Laq tutar heç vaxt Qancənd əsasında görməyib. Laq tutar ki, danadan çox itkindir itkin düşmüş kimi axtarmasa. Gərək bu adamı kimsə hansı də xəpsanada görsün, eləsin. Ona sırf siz bunu axtarırsınız. Nə qədər gülünc. Və bunların cavabları çox gülünc, çox məntiqsiz, çox beiriqanlı. Mən cavabları bu olurdu məhəlləyə qədər. Ermənistan deyir ki, biz e, yoxdu. Ermənistan tərəfdə yoxdu. Ay Ermənistan tərəf minə xərtəsini göstərir. Sonra nətar ortaya çıxartdı. Və deyicək, yoxdur da, sən istirab etsən, Elnastan vermədir. İstəy bizim komitə istəy beynəlxalq qaş komitəsi. Bəşəmin səftirəm. Və mən ə, üzümü tuturam. İndi mən bu uca fakina göndərəcəm bu mürsəci. Xusun. Üzümü tuturam əsirlərdən qayıtmış. Və bu gün gördükləri əsirlər inkar etmiş. İnsanlara ayıbdı. Çox ayıbdı. Heç kim düşünməsin ki, hə, mənim qoyruğum qadınların arasından çıxdı. Sözsə bax, belə bir hansısa bir də gələ bilməz. Hər insan balaları var, nə belə var. Heç kim bilmir ki, sabah təzəndən öz başına, qalların başından heçələdilər ağzlanmıram, ağzlanmıram. Axı ah, siz özünüz də orada ətir olmuşsunuz. Siz özünüz də orada əzaq çəkmisiniz. Sizə qarşı burada kimsə belə bir hərəkət edəndə sənə qədər toxunur. Ayıbdır, çuxaydı, kişiyə yaraşan ölkə deyil. Ey əsirləri görüb bu gün İncar edənirs. Həc yarışan hərəkət deyilir bu bir. 2-ci. 2-ci mənim ehtimalı bu bir fakt. Bu ehtimalın da var ki, bəziləri çox adamlar əsirlisindən gələnə ciddi bilmirlər. Niyə onlara psixoloji təsiri deyirlər? İstəy ki, elə əsir komitəsindən istəy, beynəhaqqında şaç komitəsindən təsir edirlər. 3-cü bir səbəb, 2-ci səbəb bu. Qorxutma, bəzi qorxu ilə, nə qorxursan, dinin qıtadəyə qorxursan. 3-cü də ki, təbəqəsi gələr. Bunların da çoxsuna deyilir. Dini qıtı hərəkətlər olur ki, əsturlar açar. Hər variant var, təbəb budur. Hər variant var. Məsələn, çox danışmaq istəmirəm. Bax gələr, bax gələr, mən də dəstəkləyə də e, verərəm, dəstəkləyə də verərəm. Və və indi şükürəllər. Və mənə təsir edən hal budur ki, müharibəyə qədər çətin idi. Müharibə qurtardı. İndi onlar haçlıb. Hər cür variant var. Ermənistan bu e, dəqiqə, yə, yəni belə deyək də, işləri bizim dövlətin əlindədir olardan istədilər, israr etdilər, vermədilər. Niyə vermimlər ki? Niyə vermimlər ki? Və necə oldu Avropa İttifaqı Ermənistan o nəticəni alıb bizim ölkədən aparabilir? Bizimki, bizimkilər bunu etdi ya beynəxalqın qaçqın təzi, bizim ikinci işmiş qəndən. Bunu da bilmir. Necə oldu onlar edir, bunlar edə bilmir. Bir səs e, yəni ki, müharibə qutardı, sözdə. Yəni də həmin Onlar elə bir vaxta gedib məharibəyə çıxdı. Ola bir vaxta gediblər ki, o vaxtda məharibəyə getmə hər kişinin işi deyildi, xoçu yox idi. Yində məharibəyə getməyə məcbur olduğumuz var, arxa var, tapqınlıq yox bulan. O vaxtda tapqınlıq döyüşəndən hansı səbəbi bilmədiyimiz, bilmədik üzr elmənin üzrü, arxada düzü vuran öz yoldaşlarla döyüşək tapqınlıq hər cür hərəkət var idi. Bular torpaqları siper olub, bunlar o torpaqları qoruma sədi, getməyə sədi burda heç kim axırda anlaşılıb çıxmazdı. Bunu niyə unutdunuz? Və və bundan əlavə məni qardaşımın özüm üçün mən ə, deməli ictimaiyyətləşdirmirəm. Ad günü üçün şərh yazmışam. Görün biri mənə cavab yazır ki, məsəl bir ağzına gələn təqdir özünə aid öz tərbiyəsinə, atasına, anasına, ailəsinə məxsus. Əstağfurullah. Yəni özünə məxsus iztiraf atanam, çox şey elədim. Demə özünə məxsus tərbiyəsinə məxsus söz yazdı. Orda onu mən hallandırmıram sonda deyəsə ki, onlar neyinəsiz belə çıxdı da, onlar artıq adamlıqdan çıxıb, vay vay vay. Siz orada o seyədə adamlıqdan çıxmayacaqdınız. Adamlıqdan çıxsalardı, neyin əsərləri onların sürtdərdən artıq bir torpağında yaşama haqqı var. Yaşama haqqı var. Bu duruma hörmət. Bu durumu fikirləşmək, vay vay vay, elə bilirlər azadlıqda, onlar qulların başından yana çıxma gələ bilməz. O cür olmasa da ona oxşar bir variant, başqa bir variant gələ bilər. Allahdan qorxmadılar. Nəsə Turan xanım, mən keçmişdə kələsə də danışıram. Artıq mənə çox təsir edir bu sin komitetinin, sizin, sizin işçilərin, Elmurun, sizin də, siz yalan. Mən mən şikayət ədəbiyyatı yazmışam. Aryan xanım Aryan Bayrov mənə bir cavab olmadı. Mən araşdırılmadı. Çaxın Elmur haqqında, Elmurun -El işçiləri haqqında şikayət ədəbiyyatı yazdım, mənə bir cavab olmadı. Axı da komitetin sədri Peter janab Peter Matrevdan mə mən Telegram ordan ki mənə rəsmi cavab göndərin. 20 gün sonra mesaj yazdım ki, nə oldu mənim rəsmicə cavab gəlmədi. Mənə gördüm, ona mesaj yazır ki, hə, də, ə, gəlib cavab. Mən də yazdım ki, axı, mənim çıxarı da yoxdur burada, mənə çatmayacaq. Avradnəcə qaydadacaq. Onda onun sülhətini verəciz. Sonra çörəm yazdı, kəs-kəsik hə, gəlib götürəsiz məktubun sülhətini. Məktubun sülhətini yox, bala qaydırmış məktubun sülhətini ki, həqiqətən mənə göndəlib yoxsa. Yoxdur. Bir də ki, ə, xeyirli mən orada da yazdım ki, mənim qardaşımın ə, deməli, işinə xeyirli bir şey olsa idi qeyri-də şey mənə telefona əlaqə saxlayırlar. Deməli elə bu Telegram şablon xarakterli Telegramda üç məhəbər Telegram cavab lazım deyil. Üsümü başa düşürəm. Hər şey məsalan bizim münasibətlərimiz gələcəyə normallaşacaq. Hər əlaqaların adi vətəndaşlarına bizim əlaqalarımız olacaq. Onların əlində bizim evlərdə, harlarda, haralarda saxlamış əsərlərimiz də çıxacaq. Onda İstəy bizim komitanın işçiləri, istəy beynə haqqımız qaç komitetinin əməkdaşları, istəy bizim anqıtma onda biabr olacaq tin dünyadakı 30 ildə onların tapıb gətirə bilmədi əsəri biz özümüz tapmış oluruq. Adil Erməni e, vətəndaşlarının köməkləyi ilə. Yəni hər variant var, bu dəqiqə hər variant var. İnşallah onlar azad olacaqlar. Azad olacaqlar. Onlar gələcəklər. Heç kim deməsin ki, onlar getdi, daha gəlmək yoxdur. Gələcəklər. Görün lar həmin əsirlərimizinə baxacaq. Əsirlərimizə gedin, istəyirsiniz 1000 də nədir, Allahın bir daha deyirəm, bir qoydan çıxartmaq istədiyi kəs, heç kim qoya sala bilməz. Allahın qoya salmaq istədiyini heç kim qoydan çıxara bilməz. Allah haqqdır. Mən bir şey deyim, həmin o beynəlxalq hüquq komitəsi bizi burada azərbaycanlılardan, Azərbaycan bizi Ermənistandan sahədir, hal-hazırda deyilsə, hal-hazırda bizim hər an tibbi Azərbaycanın üzündə erməni şiddətli birmən təcavüz edir. Deyinə haqqında təsdiqli nəticəyə gəldim də bunu tapıb bizə çatdırıb. Sizincilər niyəsiniz? Ayxanın Aryan Boys. Siz buların fəaliyyəti nədir? Məktəb indi bir şey var. Mən bir şeydə artıq təsirledim. Bunlar kimdə işə gəlmirlər? Burada bunlar evdə oturub də çoxlu sözdə hansı nə ilə məsullaşdırır? İnənə şeylərlə əslən dinaxlar kimi səbəbdir. Tarix də çoxlu şeylədir. Tam səbəbdir. Nədir də belə. Sənin, xalla bilmirəm. Mən belə başa düşürəm. Məhəkkəcdən gəlir ki, telləm, ona o qədər də şey yoxdur. Belə bir dərcə xəbərdar olmaq, görmək, bilmək, sonra da xəbər elə. Bunlar hər gün işə çıxmır. Belə belə səbəbdir. İstəyim bizim şey komitədə zəng elib götürmür, zəng elib götürür. Bunlar hər gün işə çıxmır da bulan üstü peçərcilikdir də. Bulan fəaliyyəti nə tər olacaqdı? Boş-boşuna havaya maraş almaq da bular ki. Mən beynəxalq təşkilatlar mə olsun. Hər bir bundan sonra müraciət edəcəm. Buların mənim qardaşıma etdikləri, bu son etdikləri, indiyəcə nə olup olub, indi etdikləri getdilər, pırradılar, hərəkətdilər, varənsdildilər, yox. Laq tutaqca bu onu görməyib ki. Deməli kimsə görməlidir ondan sonra axtarış olsun necə gün üç cəmaətə cahil yerinə qoymaq. Bu elə itkindirsə bu axtarılmalıdır. O əsas vermir. Birincisi də ki, fakt budur ki, mənim qardaşım bu adamı görüb, mən buraxıram həmin adamın vicdanına. vicdanına hələ ki. Amma yenə də deyirəm, faktı bud, mənə rəsmi cavab heç vaxtı heç kim istəyir həmin o ucar sakini inkar edə bilməz. Məndə rəsmi cavab var. 2-ci dərsə deyirəm, elə də deyirəm, bu heç bir əsas vermir, bu rəsmi cavab. Presslənciyasında salınmaq falan. Adam görə əkslənciyasında salsın. Bir daha deyirəm, onu hansı xəftənə daha çox görsünlər ki, axtarış olsa nə gün iç hərəkətdir, nə gün iç variantdır. Erməni bizdə e, nəsa başqa heç nə demirəm. <sighs> Belə. Bu qədər. Cavab gözləyirəm. Köməkli gözləyirəm. Və salam gedin vəsfələ öz vəsfənizi yerinə yetirin havaya oturub Azərbaycanımda məni çağırmayın əssal